işinlə məşğul olsun. Hər işinlə məşğul olsun. Özü günahkar bilirsiniz. Bəli, bu sualı mənə ilkin məhkəmədə aprel ayında mənə vermişdilər. O vaxt mən çox da çox keç etmişdim. Mən dedim ki, bəli, mən özümü qismən günahkar bilirəm. Çünki o qədər belə sürətlə bu hadisələr yayıldı, ətrafında söz-söhbətlər yarandı. Dedilər ki, güya uşağı məktəbdə döyüblər, uşağı incidiblər, uşağa bullying deyirsiniz, nə deyirsiniz, o olub. Mən də sözün doğrusu fikirləşdim ki, bəs necə olub ki, mən bunu görməmişəm. Mən ona görə özümü qismən günahkar hesab elədim ki, əgər belə bir hadisə məktəbdə baş veribsə, mən onu niyə görməmişəm? Amma proses başa çatandan sonra cinayət işinin materialları var, 8 cilddən ibarət. Onları verdilər mənə və mən onlardan tanış oldum. Tanış olandan sonra şahid ifadələrimə, ekspertizan rəyindən baxdım, gördüm ki, mən 5 ayda özümü öldürmüşəm, ağlamışam, vicdan əzabı çəkmişəm, namaz əhliyəm mən. Bir başqa cür mən yanaşıram bu hadisələrə, o dünya söhbəti var. Deməli, ona görə baxdım, gördüm ki, yox. Burada tamamilə başqa təqsirləndirilən şəxslər var və 125-ci maddəyə xitam verilməsini mən düzgün hesab eləmirəm.